Sosyal şəbəkədə xüsusilə az yaşlıların sosyal şəbəkədən istifadə etmə halları var. Ailə üzvlərinə bağlı məlumatları verirlər. Bu ana haqqında, baba haqqında, ata haqqında kimsə ona əlaqəyə girir və yaxud həmin az yaşlının sinif yoldaşının profiliyle o az yaşıyla yazışmalar var. Siz təsəvvür edirsiniz. Ona görə valideynlərimiz diqqətli olmalıdır. Bu uşaq az yaşlı sosial şəbəkədən istifadə edir. Görünür ki, sinif yoldaşı ilə yazışır. Amma görünmür axı, bu sinif yoldaşının atasıdır, əmsidir, dayısıdır, xalasıdır, bibsidir. Uşaqdan aidiyyəti olmayan nələrsə soruşur. Bu artıq dəhşətli bir vəziyyət. Ona görə, baxın, cəzanın və təhlükənin, yaxud çağırışın, təhdidin hardan gəldiyi bilinmir, görünmür.